Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Xarici İşler Naziri Sergey Lavrov Azerbaycan'a sefer edecek. Bu barədə APA'nın Moskva müxbirinə Rusya Xarici İşler Nazirliyindəki mənbə bildirib. Mənbənin sözlerine göre hazırda Lavrov'un Azerbaycan'a səfərinə hazırlık gedir. Agentliyin həm söhbəti Rusya Xarici İşler Nazirliyinin başçısının Bakıya səfərinin fevral ayının sonunda baş tutacağını, hələlik dəqiq tarixin müəyyənləşdirilmədiyini söyləyib.